Salam, hər vaxtınız xeyirli olsun. Əlləz oyun kitabından tək maşın mövzusuna aid çalışmaların izahına davam edirik. Növbəti çalışmamız çalışma 25-dir. Görə 25-də nə yazır? Yazır, avtobus başlanğıc və son məntəqələr arasında 6 dayanacaqda dayandı və hər dayanacağa 10 dəqiqə. Bütün yola 5 saat 40 dəqiqə sərf etdi. Avtobus 2 qonşu dayanacaq arasındakı məsafəyə neçə dəqiqə vaxt sərf etdi? Yəni ki, demək bizdən soruşmaq istəyir ki, bir aralığa nə qədər vaxt sərf etmişdir. İlk öncə bunu bildirim ki, avtobus başlanğıc və son dayanacaqlar arasında 6 dayanacaqda dayanmışdır. Neçə 6? 1, 2, 3, 4, 5 və 6. Amma digər başlanğıc və sonuncu dayanacaqlar hesaba alınmamışdır. Yəni, bunlar sayılmayıb. Yalnız bu iki, yəni başlanğıc və son dayanacaqlar arasındakı 6 dayanacaqda dayanmışdır. Aralıqlar, ağaclar və aralıqlar mövzusundan bilirik ki, aralıqlar nədir? Ağaclardan bir vahid az olur. Burada ortada, yəni ki, arada qalan 6 dayanacaq varsa, deməli, ümumi dayanacaqların sayı 6-dan 2 vahid çoxdur. 6 üstə gəl, yəni o sayılmayan başlanğıc və sonu da əlavə eləsək, 6 üstə gəl, 2 bərabərdir, 8 dayanacaq var. O zaman aralıqların sayı 1 vahid az olacaq. Olacaq nə? 8 çıxılsın, 1 bərabərdir, 7. Deməli, 7 də aralıq var. 7 aralıq məlum oldu. Amma yəni, vaxt sərf olunan dayanacaqlar 6-dır. Birinci başlanğıc dayanacaqda nə qədər qalıb, yəni yola düşüb oradan. Daha öncə neçə saat orada durduğu o bizə lazım deyil. Və yaxud da sonuncu dayanacaqda çatdıqdan sonra istəyir oradan dayansın, istəyir getsin, istəyir neyini eləsin. O da bizi maraqlandırmır. Biz yalnız nədir? Çalışmada bizdən bizə deyir ki, ortada 6 dayanacaq vardır ki, bu dayanacaqların hər birində 10 dəqiqə dayanıb. Ümumilikdə dayanacaqlara sərf olunan zamanı ümumi zamandan çıxsaq, yerdə qalacaq o aralıqlar üçün, yəni ki, 2 dayanacaq arasında məsafə üçün sərf olunan ümumi vaxt məlum olacaq. Ona görə də dayanacaqlara nə qədər vaxt sərf olunub, onu tapırıq. 6-nı vururuq 10-a, bərabərdir 60 dəqiqə edir ki, deməli, bütün dayanacaqlara 60 dəqiqə vaxt sərf olunub. Bütün zaman 5 saat 40 dəqiqə idi. 5 saat 40 dəqiqəni dəqiqəyə çevirsək, 5-i 60-a vurarıq, 300, o da 40, 340. Deməli, 340 dəqiqə ümumi vaxtı. Bundan 60 dəqiqəsin dayanacaqlarda sərf edirsə, qalan zamanı, yəni ki, 280 dəqiqəni yolda sərf etmişdir. Bizə də yol lazımdır. Ümumi yola 280 dəqiqə, yəni ki, hərəkət zamanı, dayanacaqlar arasındakı hərəkət zamanı 280 dəqiqə vaxt sərf etmişdir. Neçə belə aralıq var? 7. Ona görə də 280-i bölərik 7-yə, bərabər olacaq neçəyə? 40. Deməli, iki qonşu dayanacaq arasındakı məsafəyə 40 dəqiqə vaxt sərf edilmişdir ki, bu da C variantında göstərilmişdir. Qədər. Keçirik növbəti çalışmaya. Görək, növbəti çalışma 26-da nə yazır? Yazır ki, qatar başlanğıc və son məntəqələr arasında 8 dayanacaqda dayandı və hər dayanacağa 5 dəqiqə bütün yola 5 saat 10 dəqiqə sərf etdi. Qatar 2 qonşu dayanacaq arasındakı məsafəyə neçə dəqiqə vaxt sərf etmişdir? Sanki çalışma 25-in davamıdır. Davamı deyəndə, yəni təkrarıdır. Eyni bir necə deyərlər? Eyni bir şey soruşur bizdən. Sadəcə rəqəmlər, ədədlər fərqlidir. Vaxt, zaman fərqlidir. Deməli, 8 aradakı 8 dayanacaqda dayanıbsa, ümumi dayanacaqların sayı 8 üstə gəl 2 bərabərdir 10-dur. Onda aralıqların sayı nə olacaq? 10-dan 1 vahid az, 10 çıxılsın, 1 bərabərdir 9. Demək, 9 aralıq var. Bunu yaddan çıxartmayaq.
Neçə dayanacaqda dayanıb 8 dayanacaqda. Hər dayanacaqda 5 dəqiqə vaxt sərf edib. Belə deyildi. 5 dəqiqə. 5 dəqiqə bu da bərabər deyir cəmi 40 dəqiqə vaxt sərf eləmişdi. Ümumi zamandan 5 saat 10 dəqiqədən, yəni ki 310-dan çıxsaq dayanacaqlardakı vaxtı, zamanı 40-ı yerdə qalar hərəkət zamanı, sərf olunan zaman bu da eləyir 270 dəqiqə. 270 dəqiqə nə oldu? Dayanacaqlar, yəni hərəkət zamanı ümumi o aralıqlara sərf olunan zamandır. Neçə dənə belə aralıq vardı? 9 dənə. 270-i nə edirik? Bölürük 9-a. Bu da bərabərdir. İki qonşu aralıq arasındakı məsafə olacaq 30 dəqiqə. Baxırıq A variantına cavab verilmişdir. Keçirik növbəti çalışma. Növbəti çalışmamız 27-dir. Görək 27-də nə yazır? 27 yazır ki, bir kəndli kənddən şəhərə 9 kilometr saat sürətlə 3 saat atla, 2 saat avtobusla, 2 saat qatarla getdi. Geriyə isə 3 saat avtobusla, 2 saat qatarla qayıtdı. Qatarın sürəti avtobusun sürətindən 2 dəfə çox olarsa, kənd ilə şəhər arasındakı məsafə neçə kilometrdir? Diqqətlə fikir versək, deməli kəndli ilk öncə nə ilə gedib? Atla, sonra avtobusa minib, sonra da qatarla gedib şəhərə çıxıb. Və getdiyi marşrutlarda nə qədər zaman sərf edib, hamısı məlumdur. Hətta atın sürəti də məlumdur. 9 kilometr saat sürətlə hərəkət edib. Ona görə də ilk öncə kənddən şəhərə gedərkən istifadə etdiyi marşrutların adlarını yazaq. Nə idi? At idi. At. Daha sonra avtobus. Avtobusa avı yazaq. Və sonda da qatara minib. Yenə də nə oldu? Qatar. Deməli zaman nə qədərdi? Zaman atla 3 saat, 3 saat atla, 2 saat avtobusla, 2 saat da qatarla gedib. Atla gedilən sürət məlumdur. Nə qədər? 9 kilometr saatdir. Yəni ki, 1 saatdə 9 kilometr gedibsə, sürətin 9-dur. Bu da məlum oldu. Avtobusla gedilən sürət məlumdur mu? Xeyr, məlum deyildir ki, 2 saat avtobusla gedib. Məlum deyilsə X-dir. Qatarla gedilən sürət məlumdur mu? Xeyr, məlum deyil. Sadəcə yazılıb ki, qatarın sürəti avtobusun sürətindən 2 dəfə çoxdur. Yəni ki, avtobusun sürəti X isə qatarın sürəti olacaq nə? 2X. Getdikləri yolu tapmaq necə tapılır? Avtobusla gedilən yol, yəni bütün bu marşrutlarla gedilən yollar kənddən şəhər arasındakı məsafəni bəlli edəcək. Atla 3 saat gedib 9 kilometr saat sürətlə nə olacaq? 3 vurulsun, 9 olacaq. Avtobusla x sürətlə 2 saat gedib olacaq, getdiyi yol olacaq 2x. Qatarla 2 saat gedib 2x sürətlə gedib olacaq nə? 4x. Bu kənddən şəhərə getdi. Qayıdarkən nə edib? Qayıdarkən avtobusla qayıdıb. Düzdürmü? Avtobusla qayıdıb, yəni xətt çəkək ki, qayıdarkən və qatarla qayıdıb. Avtobusla neçə saat hərəkət edib? Geri isə 3 saat avtobusla, deməli 3 saat yəni eyni sürətlə gedib, sürəti x olub. Qatarla neçə saat? 2 saat gedib, sürəti 2x-dir. Düzdürmü? Say. Getdiyi yol avtobusla getdiyi yol olacaq 3x. Qatarla getdiyi yol da olacaq 4x. Hər iki halda kənddən şəhərə, şəhərdən kəndə, yəni eyni yoldu. Bir dəfə gedib, bir dəfə qayıdıb. Yəni bir-birinə bərabər yoldu. Biz də tənlik qurarkən birinci tərəfi yazdıq. Ona bərabər ikinci tərəfi də yazarıq. Tənlik qurmaq lazımdır. 3-ü 9-a vuraq. Bir dəfəlik yazıram mən. 27. Üstəgəl 2x-dən 4x deyilik nə? 6x. Bərabərdir. 3x-dən 4x deyilik isə 7x. Deməli x də bərabər olacaq. X də bərabər 7x-dən 6x isə x də bərabər olacaq 27-yə. X 27-dirsə,
Bizdən nə soruşur? Şəhərlər arasındakı məsafə. Şəhərlər arasındakı məsafə elə 7x götürsək, taparıq ki, nə qədərdir? Yəni 27-ni vuraq 7-yə. Bu da bərabər deyiləcək. 7 dəfə 7, 49. 4 yadda 7 dəfə 2-nin 14, o da 18. Elədir 189. Baxırıq variantlara. 189 verilmişdir. Bu qədər. Keçirik növbəti çalışmaya. Görək növbəti çalışmada 28-də nə yazıb? Yirmi8-də yazır ki, velosipedçi 60 kilometr məsafəni 10 kilometr saat sürətlə qət etməli idi. O yolun üçdə birini getdikdən sonra yolda bütün ya bütün deyirəm, yolda bir qədər ləngidi. Velosipedçi qalan yol 20 kilometr saat sürətlə gedərək təyin olunmuş yerə vaxtında çatdı. O yolda neçə saat ləngimişdi? Demə 60 kilometr saat sürətlə 60 kilometr saat orada 60 kilometr yol getməlidir. 10 kilometr saat sürətlə nə qədər vaxt veriblər buna? 60-ı bölürük 10-a. Tapırıq ki 6 saat vaxtı var. 3-də 1-ini gedib 60-ın da 3-də 1-ini tapmaq üçün nə edirik? 60-ı bölürük 3-ə, vururuq 1-ə. Bu da bərabər deyəcək 20. Deməli 20 kilometrini getdi. Hansı sürətlə getdi? 20-ni bölürük 10-a. 10 kilometr saat sürətinə gedib nə qədər vaxt sərf elədi? 2 saat vaxt sərf etdi. 2 saat gedəndən sonra qalan yolu 20 kilometr. Qalan yol nə qədər idi? 60-dan çıxarıq 20-ni çıxdıq. Yəni ki, gedilən yola çıxdıq. Qalan yol olacaq 40. 40-ı da gedib hansı sürətlə? 20 kilometr saat sürətlə gedib. Neçə saat burada vaxt sərf edib? 2 saat da buna vaxt sərf edib. Ümumilikdə yolda olduğu 2 saat əvvəl idi. 2 saatdan sonra getdi çatdı da mənzilə. Deməli 6 saat vaxt vermişdilər. Bundan 2 saatin bir yolda oldu. Çıxışın 2 saatında daha sonra yolda oldu. Yerdə nə qədər qaldı? 2 saat qaldı ki, bunu da demək getməyib, ləngimiş zaman üçün yolda neçə saat ləngidiyini tapdıq ki, 2 saatda deməli ləngimişdir. Variantlara baxırıq. B variantında cavab göstərilmişdir. Keçirik növbəti çalışma 29-a. Görək 29-da nə yazıb. 29-da yazır ki, avtomobil AB yolunu 60 km saat sürətlə getdi. Qayıdarkən sürətini əvvəlki sürətinin dörddə biri qədər artırdı. Buna görə də deməli, vaxtın 2 saat az vaxt sərf etdi. Qayıtmağa 2 saat vaxt az sərf etdi. Avtomobil yola yolun AB yolu neçə kilometrdir? Bağışlayın. Deməli 60 kilometr saat sürətlə nə etməli idi? Getməli idi. Qələmi tapdı. Deməli 60 kilometr saat sürətlə getdi yolu. Neçə saata getdi? Bilmirik. 60 kilometr saat sürətlə x saata getdi. Həmin yolu qayıdarkən sürətini nədir? Artırdı. Öz sürətinin dörddə biri qədər artırdı. 60-ın dörddə birini əvvəlcə tapaq nə qədərdir? 60 bölünsün 4 vurulsun 1. Bu da bərabər deyir 15. Deməli 15 kilometr saat sürətdə artırıb. Bu da nə qədər eləyir? 60-ın üstünə 15 də gələrik. Bu da bərabər deyir 75. Deməli qayıdarkən sürəti olub 75. Qayıdarkən hansı sürətlə qayıtdı? 75 ilə qayıtdı. Və qayıdarkən x zaman sərf eləməyib. Hansı nə qədər zaman sərf eləyib? X 2 saat az. Yəni x çıxılsın 2 saat. Vaxt sərf etmiş oldu. Hər iki halda gedərkən də, qayıdarkən də yollar nə idi? Bir-birinə bərabərdir. Ona görə də tənlik qurarkən yazırıq. Tək ki, bir dəqiqə onu təmizləyək. Deməli, 60x gedərkən, tək ki, 60 sürətlə gedib, x saata gedilən yol
60x-ə vuraraq eləcə 60x bərabərdir. Digər tərəfdən 75 sürətlə gedib hansı zamana gedib x çıxılsın 2 zamana getmişdir. Ona görə də x çıxılsın 2-yə vuraraq. 75-i keçirək sol tərəfə. 75-i x-ə vuranda eləcə 75x çıxılsın 60x bərabərdir 150. Yəni ki 75-i 2-yə vururuq. Bu da eləyəcək neçə? 150. 75x-dən 60x-i çıxanda eləyəcək 15x bərabərdir 150. X də bərabər olacaq neçəyə? 10-a. X 10-dursa bizdən nə soruşur? AB yolu neçə kilometrdir? AB yolu 60x-dir və yaxud da digər tərəf. Hələ 60x-i tapsaq, 60-ı 10-a vuranda neçə eləyir? 600 eləyir. Deməli, AB yolu 600 kilometrdir. Bu da C variantında verilmişdir. Bu qədər. Keçiriş növbəti çalışmaya. Növbəti çalışma 30-dur. Görək, 30-da nə yazır? Amma 30-un var burada tam düşüb. Avtomobil yolun 3-də 1-ni 2 saatı getdi. Yolun qalan hissəsində sürətini saatda 30 km artırdı və bütün yola 4 saat sərf etdi. Avtomobilin ilkin sürətini tapın. Bütün yola 4 saat sərf eləyibsə, öncə 2 saat getmişdi. Bütün yol 4 saatsa, qalan yola da 2 saat sərf eləmiş olub. Demək, avtomobil yolun 3-də 1-ni 2 saata getdi. 3-də 1-ni 2 saata gedibsə, qalan yolu da neyiniyib? Yolun qalan hissəsini, sürətini saatda 30 km artırdı. 3-də 1-ni gedibsə, belə deyək də, 2 saata gedib, hansı sürətlə gedib? X sürətlə gedib, məlum deyil. Və yolun 3-də 1-ni gedib. Sonra nə qədər gedəcək? 2-də 1-ni gedəcək də. 2-də 1-ni, 3-də 2-sini gedəcək, bağışlayın. 3-də 2-sini gedəcək. Deməli, qalan yolu neynədir? Yolun qalan hissəsini isə sürətini artırdı. Yenə də 2 saat gedib. Amma bu dəfə neynəyib? X plus 30 sürətlə gedib. Sürətini artırıb. Bax, X sürətlə getmişdi. X plus 30 sürətlə gedib. Neynəyərik? 2-ni vuraraq. X plus 30. Amma burada neynəyib? Bu 3-də 1-in gedib. Burada isə 3-də 2-sin gedib. Deməli, nə olub? Yol, biz deyək ki, birinci yolu ya və ya 2x-i ya 3-ə vurmalıyıq. Taparıq ki, nəyi? Taparıq ki, bütün yol nə qədərdir? Yəni ki, bütün yolu tapmış olarıq. Digər tərəfdə 3-dən 2-sin gedibsə, bu zamanda 3-ə bölüb, 3-ə vurub 2-yə bölməliyik. 3-ə vurub 2-yə bölməliyik. Burada da taparıq ki, bütün yol nə qədərdir. Ona görə də biz 3-də 2-sin gedibsə, elə birinci tərəfi nəyə vururuq? Birinci tərəfi vursaq 2-yə bərabər olacaq. Ona görə də bu cür bərabərləşdirir. Çünki məhsul, yəni tənliyi bərabərləşdirmək lazım ki, həll etmək lazımdır. Deməli, nə olacaq? 2x-i 2-yə vursaq, bərabər olacaq 2 vurulsun. Yəni ki, 2 dəfə az yol gedib də. O yolu tapmalıyıq. Birincisi gedib, 3-də 1-in gedib, sonra getdi 3-də 2-sin. 3 yerə böldü, 2 hissəsini getdi. Bir də var, 3 yerə böldü, 1 hissəsini. Deməli, 1 bu qədər də getməli. Yəni, getdiyi qədər də getməlidir ki, 3-də 2-si olsun da. Yəni, yəqin ki, qaranlıq qalacaq bir şey olmadı. 2x-i 2-yə vuraraq eləcək 4x. Bərabərdir. 2-ni x-ə vuraraq eləcək 2x plus 60. 4x-dən 2x-i çıxaraq qalacaq 2x. Bərabərdir 60. X də bərabərdir nəyə? 30-a. Bizdən nə soruşur? Bizdən soruşur, avtomobilin ilkin sürətini tapın. Avtomobilin ilkin sürəti nə idi? X idi. Tapdıq ki, 30 km saat sürətlə gedib. Bu da A variantında verilmişdir. Mənə elə gəlir ki, qaranlıq qalmadı. Bu 3-də 1-in getməyin yenə də siz üçün bir daha izah edeyim. Bunu silək yolun 3-də 1-in. Deməli, yolu 3 hissəyə bölək. 3 hissəyə böldük. Birinci dəfə nə oldu? Yəni, bu hissələr hamısı bir-birinə bərabərdir. Düzdürmü?
2 saat nə oldu? Bu hissəni getdi. Digər saatlara isə bu 2 hissəni getdi. Bu bir hissəni bunları bərabərləşdirmək üçün nə etməliyik? 2 dənə belə hissə ayırmalıyıq da, düzdür? Bir dənə də belə olsa nə olacaq? Yol bərabər elə bir ki, ortadan bərabərləşir. Ona görə də biz nə etməliyik? Bu 1-i vurduq 2-yə, yəni 2 dənə bilançı elədik ki, bərabərləşdirsin. O nəyə görə 2-yə vurduğumu sadə demək istədim. Yəqin ki, qaranlıq qalacaq bir şey olmadı. Keçirik növbəti çalışmalara. Davam edirik. Növbəti çalışma 31-dir. Görək 31-də nə yazır. Yazır, Matskretsi A məntəqəsindən çıxdıqdan 2 saat sonra sürətini 10 km saat artırdı və hərəkətə başlayandan 7 saat sonra B məntəqəsinə çatdı. A-dan B-yə qədər məsafə 365 km olarsa, Matskretsinin yolun əvvəlindəki sürətini tapın. Deməli, Matskretsi ümumilikdə 7 saat yolda olub. Yəni, yola başlayandan 7 saat sonra B məntəqəsinə çatıbsa, deməli, 7 saat yolda olmuşdur. İlk olaraq A məntəqəsindən çıxandan sonra 2 saat sonra sürətini artırıb. Əvvəlcə sürəti nə olub? Sürəti, deməli 2 saat yolda olub, sürəti də x olub. Getdiyi yolda olacaq nə? 2x. Sonra isə neçə saat yolda olub? 7-dən 2-ni çıxırıq, bir də yazmıram. Yəni 5 saat yolda olub. Sürəti nə qədər olub? X plus 10 km artırıb. Onda getdiyi yolda nə olacaq? 5-i vurarıq. X plus ona artıq bunu yazmağa ehtiyac yoxdur. Heç yuxarıdakını da yazmayaq. Çünki onu məsələn, həlli zamanı cəmi yolun uzunluğu, ümumi yolun uzunluğu da verilib. Nə qədədir? Ümumi yolun uzunluğu da 365 km-dir. Burada göstərilib. Yəni ki, biz əvvəlki sürətlə 2 saat getdiyi yolun üzərinə, sonrakı sürətlə 5 saat getdiyi yolu toplasaq, cəmi olacaq 365. Biz də toplayırıq. 2-ni x-ə vurarıq. Yəni, ilk öncə getdiyi yol olacaq 2x. Üstəgəl, 5-i də vurarıq nəyə? 5 saatdə hansı sürətlə gedib? X plus 10 ilə gedib. Vururuq ona. Bərabərdir 365. Deməli, 365 km edir. 2x plus 5x-ə vururuq, edir 5x. Plus 5-i 10-a vururuq, edir 50. Bərabərdir 365. 365. Burada nə edir? 2x-dən 5x-i toplayaraq eləyəcək 7x. Bərabərdir. 365-dən də nə edirik? 50-ni çıxırıq. Eləyir 315 eləyəcək. Nəyisə səhv yazmadıq. 315, 365-dən 50-ni çıxırıq. 315, 7 saat sonra bir məntəqədən çatıb. 7x yəqin ki, bölünəcək. X nəyə bərabərdir? X də bərabərdir. 31-i 7-də bölük, 4 dəfə bölünür. 3 yadda qalır. 35-də 5. Nəsə edir? 45. İlkin sürəti oldu nə? 45. İlkin sürəti 45-dir. Çünki X-i götürmüşdü. Əvvəlki sürəti X götürmüşdü. Bu da nəyə bərabər oldu? 45-ə bərabər oldu. Keçirik növbəti çalışmaya. Növbəti çalışmamız 32-dir. Görək 32-də nə yazıb? Növbəti çalışma 32. Baxaq görək nə yazıb. Yazır, bir kəndli kətdən şəhərə 8 km saat sürətdə 1 saat atla, 4 saat avtobusla getdi. Geriyə isə 2 saat avtobusla, 1 saat qatarla qayıtdı. Qatarın sürəti avtobusun sürətindən 40 km saat çox olarsa, kəndli neçə kilometr yolu avtobusla getmişdir. Yəni ki, ümumi avtobusdan getdiyi yolu hesablayıb taparıq ki, nə qədər gedib. Kəndli nəyir? Kətdən şəhərə gedir. İlk öncə kətdən şəhərə getdiyi hansı minik vasitələrindən istifadə edib? Atdan istifadə edib. Sonra avtobusdan istifadə edib. Düzdürmü? Başqa bir şeydən 4 saat avtobusla. İlk öncə kətdən şəhərə getdiyi marşrutları yazırıq.
Deməli, neçə saat gedib atla? Atla 1 saat gedib. Düzdür mü? 1 saat gedib. Hansı sürətlə gedib? 8 km saat sürətlə gedib. Getdiyi yolda olacaq 1 vurulsun 8. Şey. Avtobusla neçə saat gedib? 4 saat gedib. 4 saat gedib. Hansı sürətlə gedib? Sürət yoxdur. Sürət verilmir. X sürətlə gedib. Məlum deyil. Getdiyi yol olacaq nə? 4x. Geri qayıdarkən, geriyə isə 2 saat avtobusla, yəni buradan bir dənə kiçik bir xətt çəksək, avtobusla qayıdıb ilk öncə geri. Neçə saat? 2 saat. 2 saat avtobusla qayıdıb. Avtobusun sürəti yenə də x-dir, məlum deyil. Getdiyi yolda olacaq 2x. Bizə avtobusun getdikləri 4x-dən 2x-in cəmi lazım olacaq. Bu arada sonra neyniyib? 2 saat. 1 saatte qatarla qayıtdı. Sonra da qatarla da neçə saat? 1 saat. Qatarın sürəti nə qədərdir? X-dən 40 km çoxdur. X plus 40'dır. Getdiyi yolda olacaq nə elə? X plus 40 olacaq. İndi nə edirik? Hər iki yol, yəni ki, bu xəttdən aşağıdakı da, yuxarıdakı da bir-birinə bərabərdir. Biz də, yəni ki, 1 olsun 8, üstə gəl 4x gedilən yoldu. Aşağıda 2x, üstə gəl x plus 40 da bir-birinə bərabər olacaq. Biz də bərabərləşdiririk. İlk öncə yazırıq 8, üstə gəl 4x. Kənddən şəhərə gedilən yoldu. Şəhərdən kəndə gələn, yəni ona bərabər yol 2x plus x plus 40 olacaq. Neyirik? Deməli, məlumlar bir tərəfə, məçullar da bir tərəfə. 2x-dən x-i topla 3x eləyəcək. 4x-dən 3x-i çıxırıq, qalır neçə? X bərabərdir. 40-dan da 8 çıxırıq, eləyəcək 32. X bərabərdir 32. İndi avtobusun getdiyi yol nə qədərdir? 4x bir gedib, 2x də bir gedib. Yəni 6x-dir. 32-ni neyləyərik? Vuraraq 6-ya. Bu da bərabər deyiləcək. Deməli 180, 196, 192 bağışda yenə. 192. 192 və 180 ikini də 6-ya vuranda 12 eləyir. 192. Deməli cavabımız nədir? B variantında göstərilmişdir. Bu qədər keçirik. Növbəti çalışmaya. Növbəti çalışma 33-dür. 33-də nə yazır? Yazır, AB yolunu 48 km saat sürətlə gedən avtomobil geriyə qayıdanda sürətini 30, saatda 36 km artırdı. Bütün yola 11 saat vaxt sərf olmuşsa, AB yolunu getməyə neçə saat sərf olunmuşdur? İlk öncə, yəni ki, AB yoluna neçə saat vaxt sərf olunmuşdur mövzusunu tapması. İlk öncə tapmalıq. Gedərkən məlumdur sürət. Gedərkən hansı sürətlə gedib? 48 km saat sürətlə gedib. Bu gedərkəndir. Bir də qayıdarkən da var. Gedərkən 48-dir. Qayıdarkən sürəti neyini artırıb? Nə qədər artırıb? 36 km saat artırıb. Deməli, qayıdarkən sürəti 48, üstə gəl 36. Bu da bərabərdir neçə eləyir? 84. Demək, qayıdarkən 84-dür sürəti. İndi bizdən nəyi soruşur? Bizdən soruşur ki, gedərkən AB yolunu getməyə neçə saat vaxt sərf etdi? Qayıtmağa istəmir. Getməyə nə qədər vaxt sərf etdi? Nə qədər vaxt sərf edib? Məlum deyil. X. Deyək ki, X saat vaxt sərf edib. X saat getməyə vaxt sərf edibsə, qarşısında yazaq da, yəni bilək. Onda qayıtmağa nə qədər vaxt sərf edəcək? Qayıtmağa cəmi 11 saat vaxt sərf edibsə, bunun x saatın getməyə gedibsə, qayıtmağa 11 çıxılsın, x olacaq da. Məlum oldu. Deməli, qayıtmağa 11 çıxılsın, x vaxt sərf olunub, x saat da getməyə. 48 km saat sürətlə gedib, gedərkən, x saata gedibsə, gedilən yol olacaq 48x. Qayıdarkən da eyni yolu qayıdıb, yəni buna bərabər yoldu. Amma necə qayıdıb, hansı sürətlə qayıdıb? 84 km saat sürətlə qayıdıb və qayıdarkən hansı necə gedib? 11 çıxılsın,
x saata gedib ona görə də 11 çıxsın x-ə vururuq. Deməli 48 x bərabərdir 84-ü 11-ə vursaq, 84-ü 11-ə vuranda içində ixtisar da 84-ü 11-ə vuranda 840 o da 840 o da 84 924 eləyəcək 924 çıxılsın 84x. Deməli 48x-in üstünə 84x gələrək neçə eləyir? 132x eləyəcək ki bərabərdir 924-ə. Bu da 7 olacaq. 7 saat olacaq. X də bərabərdir 924-ü 132-yə bölərik. Bu da bərabərdir 7 olar məncə. Çünki 2-ni 4-ə vuranda və yaxud da 4-ü 2-yə böləndə 14-ü 2-yə bölərik 7 eləyəcək. Və yaxud da 7-ni də 2-yə vuranda 14 eləyir. Ona görə də 7-dir səhv etmirəmsə. Səhv etmirəmsə deyəndə, yəni ki, şifahi olaraq böldüm. Çünki 6 dəfə olmaz, 8 dəfə olmaz. 8 dəfə 2, 16. 6 dəfə 2, 12 eləyir. Sonra 4 olmalıdır. Yalnız 7. Deməli, x bərabərdir 7. Bu nə idi? X nə idi? X gedərkən AB yoluna vaxt sərf olunmuş vaxt idi. Bu da D variantında göstərilmişdir. Bu qədər. Keçirik növbəti çalışmaya. Növbəti çalışmamız 34-dür. Görə 34-də nə yazıb? Yazır ki, AB yolunu 60 km/saat sürətlə gedən avtomobil geriyə qayıdanda sürətini saatda 20 km artırdı. Bütün yola 7 saat vaxt sərf olunmuşsa, AB yolunu getməyə neçə saat sərf olunmuşdur? Yenə də ilk öncə gedilən yol, gedilən sürət məlumdur 60 ilə gedib, 60 ilə gedib. Qayıdarkən isə sürətini nə edib? Artırıb 20 km/saat sürət, yəni ki 60 üstünə 20 gəl bərabərdir 80. Deməli qayıdanda 80 ilə qayıdıb. Bizdən nə soruşur? AB yolunu getməyə neçə saat vaxt sərf edib? AB yolunu getməyə x saat vaxt sərf edib. Qayıdarkən nə qədər olacaq? Qayıdarkən cəmi 7-sə 7-dən x-i çıxdıq nə üçün? Gedərkən, qayıdarkən 7 çıxsın, x saat vaxt qaldı ki, 7-dən x-i çıxandan sonra qalan vaxt qayıtmaq üçün qalacaq. Hər iki yol bir-birinə bərabərdir. Sadəcə gedərkən sürət 60 olub, qayıdarkən 80 olub, gedərkən x saata gedib, qayıdarkən isə 7 çıxsın x saata gedib. Biz də gedilən yolu tapmaq üçün sürəti zamana vururuq. 60-ı nə edirik? 60-ı vurarıq x-ə, eləyəcək 60x gedilən yol. Buna bərabər yol, yəni 80 ilə qayıdıb, 80-i vururuq. 7 çıxılsın x-ə. 60x bərabərdir 80-in 7-yə 8-7 56. 56. Bir dənə də 0 yazır. 560 çıxılsın 80x. 8 yazdım. 80x 60x-in 80x-i toplayaraq eləcə 140x bərabərdir 560. X də bərabərdir 560-ı 140-a bölsək 4 eləyəcək. Deməli x bərabərdir 4. X bərabərdir 4. Bizdən də soruşur ki, AB yolunu getməyə neçə saat sərf olunmuşdur? Getməyə x saat götürmüşdür ki, x-ə tapdıq ki, nədir? 4-dür. Deməli cavabımız da B variantında göstərilmişdir. Bu qədər. Keçirik növbəti çalışmaya. 35-ə baxaq, görək 35-də nə yazır? Yazır, şagird ev ilə məktəb arasındakı yolu 40 metr dəqiqə sürətlə gedərsə, dərs vaxtına 2 dəqiqə qalmış məktəbə çatar. Bu yolu 30 metr dəqiqə sürətlə gedərsə, dərsə 2 dəqiqə gecikər.
ev ilə məktəb arasındakı məsafə neçə metrdir? Məsələni iki cür tənlik qurub həll etmək olar. Bunu ilk başdan deyim. Birinci yolu kəsrlə alınacaq, amma hər iki yolu yazaq. İlk öncə kəsrlə alınır, yəni ki, birbaşa ev ilə məktəb arasındakı məsafəni, yəni məsafəni biz x götürək. Məsafə x olarsa, o zaman 40 metr dəqiqə sürətlə gedirsə, nə qədər vaxt sərf eləyəcək? X bölünsün, nə olacaq? X bölünsün, 40 olacaq. Digər tərəfdən də deyir ki, əgər ki 30 metr, yəni məsafə dəyişmir, x məsafəni 30 metr dəqiqə sürətlə gedərsə, vaxt nə qədər olacaq? X bölünsün, 30 olacaq. Amma birinci tərəfdə 2 dəqiqə nə olur? Qalmış məktəbə çatır. Yəni ki, vaxt eyni vaxt olmaq üçün, bərabərləşmək üçün x bölünsün 40-ın üzərinə 2 gəlsək, bərabər olacaq, o zaman bərabər olacaq ki, 30 x bölünsün 30-dan da neyniyək? Axı, x-i 30-a böləndə vaxt çox olacaq. Deyək ki, daha uzun vaxt olacaq. Bir var ki, 30-a bölək. 30-a bölsək daha böyük bir zaman alınacaq. 40-a böləndə kiçik. Yəni 2 dəqiqə tez getmiş olarsa, deməli deyək ki 5 dəqiqə gedəcək. Digəri də nə olacaq? 9 dəqiqə gedəcək. Bunları bərabərləşdirmək üçün 5-in üstünə 2 gələrik. Məsələn 9-dan da 2-ni çıxarıq. İkisi də 7 olar. İkisi də 7 dəqiqə olacaq. Elə bir şey o cür nəyiniriz? X bölünsün 30-un 30-dan da nəyə çıxırıq? 2-ni çıxırıq. Bunlar oldu nə? Bərabər oldu. Bərabər oldularsa İndi məlumlar plus 2-dir, minus 2-dir, plus 2, yəni bir tərəfə keçəndə üst-üstə gəlir, plusun 2-nin üstünə minus 2 gələcək. Yəni ki, o zaman x bölünsün 30-dan da, 30-dan da çıxarıq, x bölünsün 40-ı. Belə olacaq, 2 üstə gəl, 2 bərabərdir, x bölünsün 30, çıxılsın, x bölünsün 40. X bölünsün 30-dan x bölünsün 40-ı çıxsaq, bunlar üçün ortaq məxrəz neçədir? 120-dir. 120-dir. 30-a bölsək, eləyəcək 4, yəni 4x-dən çıxarıq 3x-i. 4x-dən də 3x-i çıxanda qalacaq x bərabərdir. 2-nin üstündə 2 gələndə eləyir 4. X bölünsün 124-dürsə, onda x bərabərdir. 120-ni 4-ə vuraraq, bu da eləyəcək 480. Məlum oldu ki, ev ilə məktəb arasındakı məsafə nədir? 480-dir. Bu, kəsr şəklində yazdıq. Bir qədər ola bilsin ki, qaranlıq qaldı. Digər yol necədir? Kəsr olmadan da, sadəcə belə deyək də, biz zamana görə, zamanı bilsək, sürəti də bilsək, zamanı sürətə vurub gedilən yolu taparıq. Bunu silək. Zaman deyək ki, hansısa bir zamana getməli idi. 2 dəqiqə tez çatıbsa, deyək ki, x dəqiqə getməli idi. Düzdürmü? 2 dəqiqə tez çatıbsa, yəni x çıxılsın 2 dəqiqəyə gedib və hansı sürətlə gedib? 40 km saat sürətlə gedibsə, gedilən yol 40 vurulsun, nə olacaq? X çıxılsın 2 olacaq. Buna bərabər yolu hansı sürətlə gedib? 30 ilə gedib. Hansı zamana gedib? X zamana getməli idi, amma 2 dəqiqədə çox vaxt sərf etdiyinə görə deməli x plus 2 zamana getmişdir. Tənlik yenə qurduq. Tənlik həll edir. Sadəcə bu tərəfdə gedilən yoldur. İkinci tərəfdə gedilən yoldur. Gedilən yolları tapmaq üçün bunları tapmalı. X-i tapsaq yerinə qoyub qiymətini tapa bilərik. Hər iki də bərabərin sağda solda gedilən yolları göstərir. 40x-ə vuraraq eləyəcək nə? 40x. Çıxılsın 42-yə vuraraq eləyəcək 80. Bərabərdir. 30x-ə vuraraq eləyəcək 30x. Üstə gəl. 32-yə vuraraq eləyəcək neçə? 60. 4x 30x nəyəri çıxar? 40x-dən 30x-i çıxır, qalır 10x. 10x. Baxın. Bərabərdir. 80-in üstündə 60 gəlir, eləyir 140. 140. Nə oldu? 10x 140-dirsə, x də bərabərdir 14. X bərabərdir 14. Gedilən yol 40 vurulsun, x çıxılsın 2 idi. Yəni ki, 40-ı nə edərik? 40 vurulsun,
X'dən 2 sayı, 14'dən 2 çıxanda 12 edir. Vururuq 12'ye. Tapırıq ki, yol nə qədərdir? 480 kilometrdir. Və yaxud da 30'u neynəyirik? 30'u vurarıq. X'in, yəni 14'ün üstündə 2 gələrik, 16'ya vururuq. 16'ya da vursaq, bu da bərabər deyəcək 480. Yəni, hər iki halda cavabımız 480 alındı. Amma birincisində neynədik? Birincisində kəsrlə yazdıq. Bir qədər ola bilsin ki, qaranlıq da qaldı. Amma bu şəkildə yazsaq, daha rahat çəkək. Bizə lazım ki, cavabı alaq və başa düşək ki, neynədik, nə işi gördük. Hansı yol başa düşürüksə, o yolundan getməyimiz daha doğru olacaq. Ona görə də çalışmanı burada yekunlaşdırıram, keçirəm növbəti çalışmaya. Görək, növbəti çalışmada nə yazıb? Növbəti çalışma 36-dır, görək. Nə yazır? Yazır, AB yolunu 48 km saat sürətlə gedən avtomobil geriyə qayıdarkən sürətini 2 dəfə artırdı. Bütün yola 18 saat vaxt sərf olunmuşsa, AB yolunu getməyə neçə saat sərf olunmuşdur? Bundan öncəki çalışmalarda, yəni bu tipli çalışmaları həll etdik. Yəni, tip baxımından, yəni mövzu baxımından, şərt baxımından eynidir. Eyni olduğuna görə də ilk öncə gedilən sürət məlumdur. Nə qədərdir? 48-dir. Qayıdarkən sürətini neyniyib? Qayıdarkən sürətini 2 dəfə artırıb. 48-i neyniyərik? Vurarıq 2-yə. Bu da bərabər deyilicək 96. Deməli, qayıdarkən 96-dır. Ümumi vaxt sərf edib 18 saat. Bizdən nə soruşur? AB yolunu getməyə. Getməyə deyək ki, x saat vaxt sərf edibsə, qayıtmağa da 18 çıxılsın. X saat vaxt sərf etmiş olacaq. Gedərkən yolun uzunluğu 48x olacaq. Buna bərabərdir. Qayıdarkən də yol və qayıdarkən yolun uzunluğu 96 vurulsun, 18 çıxılsın, x olacaq. 48x bərabərdir. 96-nı 18-ə vursaq. Deməli, 96 vurulsun.